Salam, hoş gördük əziz və dəyərli izləyicilərimiz. Bu videomuzda sizləri gətirmişik möhtəşəm bir villa ilə tanış etməyə. Villamız Mərdəkanda Duçörə restoranı yaxınlığında 17 sat torpağın içində inşa edilmişdir. Ümumi sahəsi 600 kvadratdır. İstəyirəm hal-hazırda sizlərə evin həyəti ilə tanış edin. Gördüyünüz kimi evin həyətində çox yaşıllıq çox genişdir, geniş bir ərazini əhatə eləyir. Hissədə evin manqalıdır. Burada moykası quraşdırılıb, aşağı hissəsində şkaflar quraşdıra bilərsiniz. Və daxil oluram yay və qış mətbəximizə. Yay və qış mətbəximizin ümumi sahəsi 80 kvadratdır və istipolla döşənmişdir. Bu hissədə mətbəx mebeli quraşdırılmışdır, qaz piltəsi, moykası və soyuducusu qoyulmuşdur. Bu hissədə də yeni əşyalarla təchiz olunmuşdur. Həm divanı, yəni uqlavoy divanı, bu hissədə də stol stulu qoyulmuşdur və cam balkonla əhatə olunmuşdur. Hansı ki, yay aylarında açıb, qış aylarında bağlaya bilərsiniz. İndi isə gedək evimizin digər hissələri ilə tanış olaq. Çox geniş həyəti var evimizin. Həyətimizin bu hissəsində avtomobil saxlaya biləcəyiniz qaraj mövcuddur. İndi isə istəyirəm gedək sizə şəlaləmizi göstərdim, həm də hovuzumuzu. Burada adam özünü restoranda kimi hiss eləyər. Çox böyük, geniş bir hovuza sahibdir evimiz. Bu hissədə də şəlaləni görürsünüz. Və bu hissədə də bisetka və yaxud da, nə bilim, stol qoyub yay aylarında qəşəng əyləşə bilərsiniz. Parka getməyə ehtiyac yoxdur. Yəni, həyət zətən parka oxşuyur. İndi isə istəyirəm gedim evimizin proyekti ilə tanış olaq. Bu, bir ara qeyd etmişdimi? Əvvəlki videomuzda ki, elə bilirəm, Şadlıq sarayındayım. Həqiqətən də elə bildim, Şadlıq sarayına qalxacam hal-hazırda. Evin pləkənlərini görürsünüz. Yəni, möhtəşəm ötəsi, qəşəng bu hissədə çilçırağı. Daxil olarkən, sağ tərəfdə mətbəxi yerləşir. Mətbəximiz, mətbəx mebeli, soyuducu, qaz piltəsi, moyka bu hissədə. Boş firmasının açmıram peçi, deyəsən bu da şey, mikrovalnovkasıdır, qızdırıcısı. Bu hissədən də terasa çıxış mövcuddur. Elə şəlalənin səsi də gəlir. İndi isə gedirəm mətbəxlə üzbəüzdə qonaq otağımızla tanış olaq. Vay, çox böyük qonaq otağı var. Qonaq otağımızın ümumi sahəsi 70 kvadratdır, əziz izləyicilər. Görürsünüz, çox işıqlıdır, çox fərahdır. Həmçinin bu hissədən də belə mənzərəsi var. Qarşısında skamya olduğuna görə, yəni məncə çıxış yoxdur. Amma yəni, mənzərə olaraq yəni, bu hissədən də belə bir yer ayrılıb. Buranı özünüz üçün bir köşə kimi istifadə edə bilərsiniz. Burada da çay daşları deyəsən qoyulub dekor olaraq. Və gedək digər hissələrə. Burada deyəsən çamaşırxanadır. Hə, bura çamaşırxanadır. Nə qəşəng şkaf da quraşdırılıb, paltar yuyanı. Bu hissədə birinci mərtəbəmizin ümumi sanitar qovşağı yerləşir. Burada bir otaq var. Bu otağı yataq otağı kimi də istifadə edə bilərsiniz. Qonaqlarınız üçün bir otaq kimi, uşaq otağı kimi istifadə edə bilərsiniz. İndi isə gedək əsas məsələyə. Bu hissəmizdə səsim eko verəcək. Bura mən sevdiyim hissə ola bilər. Burada qış hovuzumuz yerləşir. Gördüyünüz kimi asma tavanı da var, çox qəşəng. Sonra, dartma tavan, dartma. Zivli sayın əzizləyicilər, arada belə səhvlərim olur. Bu hissədə sanitar qovşağı və duşa boydu. Və burada da
Evimizin ta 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 tan saunası. Daha ne isteriz? İndi isə gəlin qalxaq, ikinci mərtəbəmizlə tanış olaq. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Evimizin ikinci mərtəbəsində 4 yataq otağımız var. Hər birinin özünün sanitar qovşağı və dolabı var. Və bu hissədə də evin böyük bir eyvanı var. Hər birini sizə bir-bir göstərəcəyik. İndi isə bir-bir yataq otaqlarına baxaq. Burada birinci yataq otağımız. Bu hissədə burada da dolabdır. Belə böyük bir dolabı var. Belə sürüşdürməli. İndi isə keçək digər yataq otaqlarımıza. Kimsə yox mu? Bu digər yataq otağımızdır. Bu otağımızın da bir sanitar qovşağı və eynən dolabı var. Demək ki, otaqlar eyni tərzdə dizayn olunmuşdur. Hansı ki, açıq rənglərdən istifadə olunub. Və açıq rənglər də bilirsiniz ki, döşəmək, yəni belə deyim, daha rahat olur. İndi isə keçək digər yataq otaqlarına. Yəni, hər biri eynidir. Yəni, eyni tərzdədir. Burada digər sanitar qovşağı və dolabı. Havalandırma səsi. Burada da valideyn otağımızdır. Olduqca geniş bir valideyn otağımız var. Valideyn otağımızın həyət mənzərəsi var belə qəşəng. Bu hissədə ayrıca bir hissəsi və bir də sanitar qovşağı var. Bana açıq. Gəldik bu videomuzun sonuna dəyərli izləyicilərimiz. Hər zaman qeyd etdiyim kimi evimizin qaz, su, işıq xətləri çəkilmişdir. İstilik sistemi kombi sistemidir. Evin qiyməti isə 1 milyon 200 min manatdır dəyərli izləyicilərimiz. Təbii ki, real alıcılarımıza endirimlərimiz olacaqdır. Allah Taala istəyən hər bir kəsə belə gözəl ev və isti ocaq nəsib eləsin. Sağ olun.